Avtomobillərdə pərdə və plyonkadan istifadə qadağasının ləğv edilməsi ilə bağlı yol hərəkəti haqqında qanuna və inzibati xətalar məcəlləsinə dəyişiklik olsa da, bununla bağlı standart müəyyən edilməyib. Yeni Sabah az xəbər verir ki, əvvəllər nəqliyyat vasitələrinin arxa yan şüşələrində mayın 1-dən noyabrın 15-ədək pərdə və plyonkadan istifadəyə icazə verilirdi. Yol hərəkəti qaydaları üzrə ekspert Elməddin Muradlı deyir ki, ötən il Milli Məclisin plenar iclasında pərdə və plyonka qadağasının ləğv edilməsi ilə bağlı müvafiq qərar verilib. Bunun standartını müəyyən etmək üçün Nazirlər Kabinetinə 3 ay vaxt verilib. Amma həmin tarixdən indiyədək standart qəbul edilməyib. Ekspertin sözlərinə görə, Azərbaycanın qəbul etdiyi Avropa İqtisadi Komissiyasının 42 saylı qaydasında da qeyd olunub ki, sürücünün kürəyindən arxada qalan şüşələrin şəffaflığı onun öz öhdəliyinə buraxılır. Sürücülər isə deyirlər ki, mövcud vəziyyət onlarda çaşqınlıq yaradıb, çünki adi vaxtlarda plyonka və pərdə istifadəsinə görə cərimə tətbiq edilmir. Amma avtomobillərin qeydiyyatı və texniki baxışı zamanı həmin vasitələrin sökülməsi tələb edilir. Pərdə və plyonka ilə bağlı standartların nə zaman müəyyən ediləcəyi isə məlum deyil.